Salam Mingəçevir Əmlak izləyiciləri, səhifəmizə xoş gəlmisiniz. Mingəçevir şəhəri Günəşli qəsəbəsində belə bir səliqəli həyət evi təqdim edəcəm. Ucuz ev dediyiniz ev budur. 3 sot torpaq sahəsində 3 otaqlı, qiyməti isə 50 min manat. 50 min manata bu dəqiqə şəhərdə heç bir otaqlı ev ala bilmirsən. Buyurun gəlin evlə tanış olun. Evin yalnız torpağın sənədi var. Birbaşa torpaq çıxarışlıdır. Evə sənədi özünüz alasınız. Dediyim kimi 50 min manata, yəni çox münasibdir. Bura qonaq otağımızdır. Buradan keçid edirik hol hissəmizə, mətbəximiz və 2 dənə yataq otağımız. Bura yataq otağımızın biri, sol tərəfdə isə ikinci yataq otağımız. Bu fərdi yaşayış evimizin açarı şəxsən özümüzdədir. Əlaqə saxlamaq istəyirsinizsə, birbaşa özümüzlə əlaqə saxlaya bilərsiniz. Qiyməti dediyim kimi 50 min manat. Son qiymət nədir, nə qədər düşər, onu gələsiniz evin birbaşa sahibi ilə özünüz danışasınız. Əlavə məlumat üçün 077 330 30 52 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, var olun. Çox